Çox aktual məsələdir. Falçıya mənim getdi, gələndən cadu elədi. Çox Niyə axı? gülməli Niyə axı? şeylər. Elə əvəzinə almaz da İnanırsan sən də. bu qut yağını, Yox, yox, yox. Ay Allah, Hə, mən o qədər uşaqlıqda gülmək. artıq bizim beynimizə o qədər getmişdi. Ancaq bizdə də daşı bu belə. öpgünə, bu Seyidin üzr istəyirəm, bağışlayın deyəcəm yenə. Yox, Mənim ağzıma Seyid tüpürüb. Gülməlidir, görürsüz? Gülməlidir. Estağfurullah, şək gətirmirəm. Mən qorxuram. Yox, Amma mən yəni- bir də Allahı tanıyıram. Eyni. Aynı türklər demişkən. Mən artıq yalnız Allah heç nə. Allah. Yəni uşaq idim, anam mən axı 6 qızdan sonra, 5 qızdan sonra, 6 qızdan doğulmuşdum. Məni qoruyurdu da. Dedi Seyid arvad gəlib, Seyid arvad belə qara, belə arvadı idi, çarşablı, vahiməli idi. Düzdür, o mənim ağzıma tüpürmədi. Deyirlər ki, tüpürməlidir. Nə elədi? Tüpürcəyini götürdü, dodağıma sürtdü. Belə, o vaxtdan da mənim antipioda dodaq, həmişə dodağı belə bir qaşınır o vaxt.